Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənni Nurlan Əzizbəyli mərhum anası ilə bağlı görüntülərə gözyaşı döküb. Axşam Nöqtaz xəbər verir ki, sənətçi Günün Sədası proqramında qonaq olub. O, mərhum anası haqda sualları cavablandırmaqda çətinlik çəkib. Müğənni bildirib ki, evladı nənəsi öldüyü ərəfədə ali məktəbə imtihanı hazırlaşırmış. Oğlum stres keçirdi. Dedi ki, imtihanda güclə yazdım. Amma son bir neçə gündür məni sevindirib. Ali məktəbə daxil olub.